Baba! Narkotik vasitələrin qanunsu dövriyyəsinin qarşısının alınması istiqamətində Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir. Növbəti tədbirlərdə İrandan ölkəyə narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirən daha iki nəfər Daxili İşlər Nazirliyinin Baş Narkotiklər və Mübarizə İdarəsinin əməkdaşları tərəfindən müəyyən edilib. Abşeron rayonu ərazisində keçirilən tədbirlər nəticəsində əvvəllər məhkum olunmuşlar 1989-cu il təvəllüdlü Zahid Məmmədov və 1998-ci il təvəllüdlü Qadir Muradov saxlanılıblar. Həmin şəxslərdən və idarə etdikləri avtomobildən güclü təsirə malik 22 kg heroin, 23 kg patı şüşə kimi adlandırılan metamfetamin, tərkibi psixotrop maddələrlə zənginləşdirilən 46 kg qurudulmuş marihuana olmaqla ümumilikdə 91 kg narkotik vasitə və psixotrop maddə, eləcə də 4300 ədəd metadon həbi aşkarlanıb. Araşdırmalarla Zahid Məmmədov və Qabil Muradovun mütəşəkkil dəstək yaradaraq İran vətəndaşı Səxavət adlı şəxslə qabaqçıdan əl bir olmaqla ölkəyə narkotik vasitə və psixotrop maddələr gətirən əsas fiqurlardan olmaları və narkotiklərin pul dövriyyəsini təşkil etmələri müəyyən edilir. Dəstə üzvləri narkotikləri Abşeron rayonu ərazisində yol kənarında gizlədilən yerdən ayrı-ayrı şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə ediblər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, dəstə üzvləri barəsində həbs qəti imkan tədbiri seçilib. Mütəşəkkil dəstəyə daxil olan digər şəxslərin saxlanılmaları istiqamətində əməliyyat axtarış və əməliyyat istintaq tədbirləri davam etdirilir.